Azərbaycan ordusu Cəbrayıl şəhərini və Cəbrayıl rayonunun bir neçə kəndini işğaldan azad edib. Prezident Ali Baş Komandan İlham Əliyev ordumuzun bu qələbəsi barədə xəbəri özünün rəsmi Twitter səhifəsində paylaşıb. Prezident İlham Əliyev Cəbrayıl şəhərini və Cəbrayıl rayonunun 9 kəndinin işğaldan azad olunması ilə bağlı Azərbaycan xalqına müraciət edib. Azərbaycan Prezidenti İlham Əliyev Əl Ərəbiyyə televiziya kanalına müsahibə verib. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun 2010-cu il iyunun 18-də xeyli sayda düşmən qüvvəsini məhv etdiyi postda Azərbaycan bayrağı sancılıb. Suqovuşan Ağdərə istiqamətində gedən döyüşlər zamanı düşmənin 77-ci tank taborunun 4 tankı məhv edilib, 3 tankı isə qənimət götürülüb. Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən 5-ci dağ atıcı alayının müdafiə sahəsinə ordumuz tərəfindən endirilən artilleriya zərbələri nəticəsində 4 avtomobil texnikası məhv edilib. Alayın bir neçə bölməsinin şəxsi heyəti döyüş mövqeyini tərk edərək qaçıb. Düşmən çoxlu sayda itki verib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan silahlı qüvvələri Gəncə şəhərini raket atəşinə tutub. Nəticədə bir nəfər həlak olub, 32 nəfər xəsarət alıb. İnfrastruktura və tarixi tikililərə ciddi ziyan dəyib. Baş prokurorluğun məlumatına əsasən Ermənistan silahlı qüvvələrinin atəşi nəticəsində Beyləqan şəhərində 2 dinc sakin həlak olub, 2 nəfər isə xəsarət alıb. Düşmən Xızı və Abşeron bölgəsinə 2 ədəd 300 km məsafəli orta mənzilli raket atıb. Azərbaycanın baş prokuroru Ermənistan silahlı qüvvələrinin mülki əhaliyə qarşı törətdiyi cinayətlərlə bağlı beynəlxalq təşkilatların rəhbərlərinə müraciət ünvanlayıb. Suqovuşana Azərbaycan bayrağı asılıb. Müdafiə Nazirliyi düşmənə endirilən zərbələrin video görüntülərini yayıb. Ermənistan ordusunun bölmələri Horadiz və Beyləqan şəhərlərini, Bərdə rayonunun Şahvəlilər, Ağcabədi rayonunun Sarıcalı və Taynaq, Ağdam rayonunun Alıbəyli, Tərtər rayonunun Azad Qaraqoyunlu kəndlərini və cəbhəyana ərazilərdəki digər yaşayış məntəqələrini ağır silahlardan və artilleriya qurğularından atəşə tutub. Onlarla ev və mülki infrastruktur obyekti dağıdılıb.